Fibromiyoqrafiya müayinəsi sinir əzələ keçiriciliyinin ölçülməsinə əsaslanan müayinə üsuludur. Müayinə üsulu iki hissədən ibarətdir. Hər xəstəyə hər iki hissəsi tətbiq olunmur. Ötürücülü EMG-si və iynə EMG-si var. Elə xəstə var bunun hər ikisini istifadə edirik, elə xəstə var təkcə ötürücülük EMG-si istifadə olunur. Əsasən tunel sindromlarında daha çox müraciət olunur elektromiyoqrafiya üçün. Xəstələrdə daha çox əllərdə, ayaqlarda uyuşma, keymə, gizilti, yanma, üşümə, donma şikayətləri ilə müraciətlər olunur. Bu, həm sinir iltihabı dediyimiz polineuropatiyaların əlamətləri ola bilər, həm də bilək kanalı sindromu, kubital tunel sindromu, yəni bilək və ya dirsək nahiyəsində sinir sıxışmalarının əlaməti kimi üzə çıxa bilər. Bunun əsas diaqnostik müayinə üsulu elektromiyoqrafiyadır və bunların başqa diaqnoz qoydurucu bir müayinə üsulu yoxdur. Eləcə də boyun və bel yırtıqlarının da diaqnostikasında elektromiyoqrafiya geniş istifadə olunur.